Azərbaycanın tarixində əbədi yaşayacaq insanlardan biri müqtədir aktyor Hüseyin Ərəblinskinin çox ibrətli bir sözü var. Deyir, səhnə o yerdir ki, orada oynamazlar. Səhnə o yerdir ki, orada yaşayarlar. Səhnə çox müqəddəsdir və bu səhnəni həmişə Azərbaycanda böyük müğənnilər, böyük musiqiçilər, böyük aktyorlar müqəddəs biliblər və o səhniyə heç vaxt ucuz sənəti buraxmayıblar. Televiziyada səhnədir, bugün səhnənin yeni növüdür, radioda səhnədir, mətbuatda səhnədir və mən çox arzu edirəm ki, bugün Azərbaycan musiqisində, Azərbaycan mədəniyyətində hərdən bizim rastıma çıxan o ucuz sənət ki var ki, yol tapa bilir səhniyə də, hansı da meydana da ona heç vaxt yol olmasın. Səxavətin böyüklüyü, qiyməti nədən ibarətdir? Qaldırın onun ortada olan bütün irsini. Səhnədən oxuduğu, rəsmi səhnələrdən oxuduğu, ekranlardan, efirlərdən oxuduğu və bir də el şənliklərində oxuduğu. Heç birinin fərqi yoxdur. Orada da, burada da, o yanda da, o biri tərəfdə də. Yalnız gözəl sənəti, xalqın sınağından keçmiş, imtihanından keçmiş gözəl əsərləri ifa edir. Səxavətin yolunu davam elətdirən, onun adını adının yanında yaşadan və səsində yaşadan Fəhruz Səxavəti səhniyə dəvət edirəm. Bu da
Yeah.